Tovuzda yangın hadisəsi qeydə alınıb. Hadisə rayonun Dondar Quşçu kəndində baş verib. Kənd sakini Səyyad Abdullayev və məxsus ümumi sahəsi 32 kvadrat metr olan bir mərtəbəli bir otaqlı evin tavanı və əşyaları qismən yanıb. İşləyirdim, bir də qonşular zəng elədi ki, evin yanı gələndə gördüm. Evin pis vəziyyətə düşüb, təmiz yanıb, qutarıb evdə. Bax, gördüyünüz kimi belədir. İmkan şəxslərdən xahiş edirəm, ay köməli eləsinlər. Bax, o qədər, ay nə deyim, kimin imkanı var, kömək eləsin. Mən evdə uzanmışdım, dedilər ki, ev yanır. Mən elə bildim, uşaq zarafat eləyir. Tez 101-ə zəng elədim, canları sağ olsun. Minnətdaram ki, gəldilər, evi tez keçirdilər. Çox sağ olsunlar, var olun, canınız sağ olsun. Yaxşı ki, xəsarət olmayıb. Özü də kasıb adamdır, qarıncırıq adamdır, xəstə adamdır. Mən xahiş eləyərdim ki, devlet məmurun buna köməklik eləsinlər. Evin qalan hissəsi yangından mühafizə olunub. Alıb yangın söndürənlər tərəfindən söndürülüb. Cabir Məmmədov, Rüfət Tağıyev, Səs TV, Tovuz.